Böyük Britaniya Ukraynaya göndərdiyi Storm Shadow raketləri ilə Rusiyadakı hədəfləri vurmağa icazə verib. Ukraynanın strateji sənaye sahələri nazirinin müşaviri Yuri Sak bu barədə Bloomberg agentliyinə müsahibəsində deyib. O, həmçinin Ukrayna Silahlı Qüvvələrinin artıq həmin raketlərdən istifadə etdiyini bildirib. Qeyd edək ki, Rusiyanın Ukraynada əməliyyatı başlayandan bəri Kiyevə hərbi yardımı dəfələrlə artıran qərb müttəfiqləri arasında tədarük olunan silahlardan istifadəyə dair məhdudiyyətlərlə bağlı fikir ayrılıqları mövcuddur. Birləşmiş Ştatlar və Almaniya göndərdikləri silahlarından Rusiya ərazisinə hücumlar üçün istifadə edilməsini dəstəkləmədiyi halda, Britaniya buna heç bir məhdudiyyət qoymur. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov isə Londonun mövqeyini müharibənin birbaşa eskalasiyası kimi qiymətləndirib.